Demokratik Qüvvələrin Milli Şurasının 19 avqust tarixli iclasında uzun sürən müzakirələrdən sonra sonadək Rüstəm İbrahimbəyevin namizədliyinin dəstəklənməsi qərarı alınıb. Lakin onun Rusiya vətəndaşlığının ləğv edilməməsi ilə əlaqədar qeydiyyata alınmasının mümkünsüzlüyü nəzərə alınaraq başqa variantlar da irəli sürülüb. Variantlardan biri də əlavə vahid namizədin irəli sürülməsi olub. İkinci variant Demokratik Qüvvələrin Milli Şurasına daxil olan siyasi partiyalar tərəfindən namizədlərin irəli sürülməsi və yekun mərhələdə onlardan birinin dəstəklənməsi olub. Yekunda birinci variantı Demokratik Qüvvələrin Milli Şurasının 43 üzvü, ikinci variantı 42 üzvü dəstəkləyib. Bu barədə Demokratik Qüvvələrin Milli Şurasının aparat rəhbəri Eldar Namazov bildirib. Onun sözlərinə görə yaxın günlərdə məsləhətləşmələrdən sonra vahid namizəd müəyyən olunacaq və Rüstəm İbrahimbəyev qeydiyyata alınarsa həmin şəxs namizədliyini geri götürmək barədə öhdəlik götürəcək. Qeyd edək ki, qeydiyyat üçün namizədlərə imza vərəqələrinin verilməsinin müddəti 9 sentyabr 2013-cü ildə bitir. Beləliklə, Milli Şuranın 20 gün vaxtı qalır. Eyni zamanda əlavə namizədin nə zaman irəli sürüləcəyi də bəlli deyil. Namizəd irəli sürüldükdən sonra MSK-da 5 gün ərzində onun təsdiqlənməsi məsələsinə baxılacaq. Rüstəm İbrahimbəyev isə sessiya iştirakçılarına müraciət edərək, istənilən qərara hörmətlə yanaşacağını bildirib.